devamını görmek istəyirsinizsə, videonu beğenin ve en esası kanala abunə olun. Ənlər üzrə rəhmət eləsin. Bu ailənin də qazı gəldi inşallah. Halal xoşlar olsun. İnşallah Allah fürsət verər. Gələn illərdə bunlara bir dənə İncil bari ev tikib verərük. Allah qismət eləsin. Hər şey Allahın əlindədir. Halal xoşuz olsun. Halal xoşuz olsun. Allah Kəlbəlayı Fikrətdən də canın sağ eləsin. Bu qazı da sizə Kəlbəlayı Fikrət göndərdi. İhsanat etdi. Halal xoşlar olsun dedi. Dedi apar lap böyüyüm ver. Ha, Allah kömək. Allah onu cana can sağ versin. Allah canına can sağ versin. Ömür versin sizə. Əbəd-əbəd qapıda olsun. Xeyirxal adamın xeyrin Allah o arzulu eləsin. Əbəd-əbəd xatirinə. Nazlısın, nəmrəmsən. Həmişə Allah duacıyam mən bunlara. Sağ ol, sağ ol. Fürsətdə olanlar da canı salamat elə. Meydan belə elə. Sağ ol, sağ ol. Cəddüz kömək olsun. İnşallah bu göndərənim. Verənim. Sağ ol. Bizə çatdıran Allah ölənlərəm. Bizə çatdıran Allah ölənlərəm. Canına dəyməsin, başından düşsün, ağ eləsin. Neyim, necə eləyim demə, can sağlığı versin. Sağ olun, sağ olun. Halal xoş olsun. Allah sizin də ağlınıza rəhmət eləsin. Allah canınıza can sağlığı. Sağ olun, sağ olun. Urdu törəyici versin 12 imam bir. Bahəm, bahəm. Allah kömək olsun. Kömək eləyin. Sizlərin də kömək olsun. Çox sağ olun. Halal xoşuz olsun. Salamlayıram hər kəsi. Allah Taala bütün verilən ehsanları, kəsilən qurbanları qəbul eləsin. Allah Taala hamının malına, mülkünə bərəkət versin. Bizlər də onun içində. Malımız, mülkümüz həmişə imam yolunda. Allah'a fərtir. Qismət olsun. Ehsan eləyək. Allah sizin xeyrinizi versin, halal xoşuz olsun, nə zəhmət çəkdik, halal xoşuz olsun. Uşaqlar da nə pul göndərdi, halallığın verdi, halal xoş olsun. Həmişə bu evdən şadlıq, xeyr işlər gəlsin, Quran səsi gəlsin, xeyrxax işlər gəlsin, qurbanlar kəsilsin, qız köçülsün, gəlin köçülsün, oğlan köçülsün. Toy səsi gəlsin, halal halal xoşuz olsun, Allah sizin xeyrinizi versin. Zanıma diləsin, sən qarşıq. Həyatdakı qardaşlarımız işləyib, polsiz işləyib, Allah köməklər olsun. Allah qabir eləsin, dayaqlarında. Cət kuklar arı qucağına, ver ona uşağa. Ha, sən də əmrlərə nə deyirsən? Əmrlərə də səhvləri. Sağ olun, halal halal xoşuz olsun. Allah qəbul eləsin, Allah hamıdan razı olsun. Kim burada əziyyət çəkdi, halal xoşu olsun. Ömürləri uzun eləsin. Allah qardaşlar, salamat eləsin. Əvvəl ömrü uzun eləsin. Ömrü balalar xeyri bəhrin görəsən. Pul göndərər, zalı salamat eləsin. Göndərməyər, zalı salamat eləsin. Ömürləri uzun eləsin. Oğul qız soy görsünlər. Nəvə nəticə toy görsünlər. İmam Seyir xərcə həyətlərdə toy kütmək eləsin. İmam Seyir dayaqlar olsun. Halal xoşuz olsun. Allah razı kömək olsun ki, mebel verib, qaz verib, məsraf evlidir, ərqadır, evadanlıq əşyalarıdır, kim kömək eləyib, bu göndərən qardaşlar zalıdır. Bir kəndimizin axsaqqalı kimi bir xeyir dua ver bu evə. Allah mübarək eləsin. Valla, gözün dolusu görəsəm, burada toya gələsə, gələ inşallah Allah qoysə, dəvət eləsə onda gələcə, o gələməsə onda gələcə, sən ancaq toya gələ, sən üçün yoxdur. Allah Məhəmmədin də Məhəmmədin də aqibəti o Məhəmməddən ayırmasın inşallah. Bunun gözəl atası vardı. Anası heç, anası Peyğəmbər cinsidir. Elə nə qədər də... Bu da baş ustamızdır. Nə əziyyət çəkmişsin, hava xoşları olsun. Allah köməyin olsun, emin. Bu evin tezliyicə başa gəlməsi sənin sayındadır. Allah sənin ölənləri rəhmət eləsin. Talih qardaşımızın sayəsində başa gəldi. Saat 4-də getdik, hala xoş olsun, nə eləmişik. Allah xatir, hala xoşlar olsun. Sağ ol, sağ ol. Eyşən ustamız, Allah köməyi olsun. Hala xoş olsun. Allah ol. Ey. Allah bunlardan da razı olsun. Kardeş adına biz yiyelim. Sen... Biz yeme işine bakalım. Allah hamızdan razı olsun. Söz vermiştik sütlesini yiyeceğim. Bana bu da sütlesin. Hansı kedi bir... Vay maşallah, universal, size universal, işçi de bir tane pencereniz kalmıştı o da,
oturuldu. Bağlayacaklar, hamısını bağlayacaklar, hamısını. Allah köməyiniz olsun, Allah sizden razı olsun. Bu vaxtı, bu işte bir ay müddətində kimin xətrinə dəymiş isə də mən hamının adından üzr istəyirəm. Şey gətirdim deşməyə. Preparator var, orada deşim. Sağ ol. Sağ ol. Sağ ol, sağ salamatlığınla da oturasınız inşallah. Allah kabul eləsin, Allah kabul eləsin. Murad balanın da evin üstü hazır. Halal xoşları olsun. Bu ev yəsi çay dəmlədi, içib gedirik. Halal xoşuz olsun. Halal xoşları olsun. Bir əziyyət çəkmişəm, özüm qarşısından deyirəm. Mənim istə xamanım. Halal xoşları olsun. Olur, həli. Halal xoşları olsun. Bir əziyyət çəkmişik, nə işlər görmüşük. Allah xatir, halal xoşları olsun. Halal xoşları olsun. Səbəbkarı da Allah köməyi olsun. Halal xoşuz olsun. Halal xoşuz olsun. Halal xoşuz olsun. Qadir. Qadir də qurasını qurur, Allah qazın rəhmət eləsin. Ey sanatı yedir, Allah kabul eləsin. 5 kilo da Kemal kardeşmiş, çəkilmiş ət göndermişdi. Allah ölənlərin rəhmət eləsin, lülə kebabçın. Onu da yedir, Allah xeyirlərin versin. Ağamız da tortu kəsir, çayımızı içirik, dağılışırıq evlərinə. Allah bir dənə orijinal dua elə. Allah bu evin xeyirini versin. Allah xəstəxanaların canına dəyməsin. Bu cür əziyyət çəkib, oğul gətirib, dünyaya. Mamam. Heyf 4 dənə, 14 dənə olsa da Cəllabadın da neyini nezər yormazdı. Xaçı xana mən soruşaram. Ben bunu 33 dənə yedim. Qadırın mağını çatladı. Ağa, Cəddün hamıya kömək olsun, biz de onun içində. Amin, maşının videosu yadına düşdü. Oldu, oldu. Allah bu sabah kendine canını sağlasın. Amin. Bağlasın, sağlasın. Amin. Allah köməyiniz olsun. Sağ ol, sağ ol. Samir kardeşimize bir tane miz pazarka verip inşallah gönderecek. Bu masa yerlərinizə Allah qoysun. İnşallah. Başqa otağa qoyarlar. Başqa otağa qoyarlar. Verdiyimizi de Allah kabul eləsin. Allah köməyiniz olsun. İnşallah sabahda bir gündə yollanacak. Sağ olun. Amin. Verdiğim meyblin de hem şeyti dolu olsun. Amin. Allah köməyin olsun. Amin. Halal halal xoşlar olsun. Allah cəmiyyətimizi var eləsin. Allah cəmiyyətimizi verən əlin bol olsun. Amin. Allah cəmiyyətimizdə onların su başqa olanı mı? Yox, su onların da. Yox, olsun ki, heç kəsdən ehtiyacı olmasın. Maddi. Ancaq mənəvi hamımızın bir-birimizdən ehtiyacımız olsun. Allah qəbul eləsin. Verdiyim meyblində həmişə içi dolu olsun. Onun pulunu aldı. Ağa bir xeyir dua ver də bir ağa kimi. Allah xeyirlərin versin. Şadlıq eləsin. Çox sağ olun. Kim bu şeyləri sürüb Allah köməyi olsun. Allah ölənlərin rəhmət eləsin. Allah xoşlar. Verdiyim stulumuzun da üstü həmişə dolu olsun. Amin Rabbil Alam. Amin Rabbil Alam. Ne kadar da bana adımı demedi, ben senden kabul dedim. Hemen şöyle bazanak bazanak deyilen, ele bile Allah rahmet dilesin. Her kabrestanlığa da yolum düşen de bu kişinin elini koyuyorum başımın üstüne deyilen bazanak. Allah sen rahmet dilesin. Çünkü burada özünden sonra izgüven oğlu var burada bunun. Allah mübarək eləsin, toylar eləyəsən, şənliklər eləyəsən, ağlı başı və top elə, gör xalq səni nə qədər istəyir, nə qədər sevir, o cür şaxtalı qar. Kimə? Ada yolladın, yollayın isimlə də. Evlət var, qonum, qonşu, hara gəldi yollun, Allah qabul eləsin. Cəmaatın da Allah köməyi olsun. Bu ev cəmaatın sahəsində başa gəldi. Allah hamısından razı olsun. Sizin də halal halal xoşunuz olsun. Salam əleyküm. Gəl, sağ ol, gəl. Salam əleyküm.